Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinlə. Mən siyasi bloger Orxan Ağayevdir. Bir dənə şərəfsiz var. Gəlin, indi onu sizə təqdim edeyim. Buyurun, izləyin. Mənim sözüm, mənim sözüm. O, xaricdə oturub təxribat yaradanlar, Diktator TV, nə bilim, Qabilsən, nə bilim, Pabilsən, nəsən, o Orduxansan, ondansan, bundansan, bax sizədir sözüm. Bak gör haldayıq biz. Hal-hazırda cəhbədə bak aramız 3 kilometr döyüş bölgəsindəyik. Amma siz uzaqdan cəmaat oturub cəmaatın balaları səhv yola yönəldiniz. Siz birbaşa şərəfsizsiniz. Oğraşsınız, oğraş da olacaqsınız. Hə, eşitdiniz əziz Azərbaycanlılar. Bu sala nə deyir? Ay oğraş, ay bir şərəf. Doxun satmır deyəsən ki, hardasa məmur evladları, hə? Hardasa çoban yığını deyən. Niyə cəbhədə deyilsiniz? Doxun yoxdur. Hə? Vazelin 72%-lik sabın. Hacı Şakir, ay oğraş. Doxun var bunları diginə. Qeyrət. Durursan sən Orduxana, Diktator TV Mənaf Cəlzadiyə. Qabil Məmmədova, digər blogerlərə şər atırsan, hə, oğraş. Hə? Blogerlərin elədiklərini eləyə bilərsən 1%-ını. Ağıllı ol, peçvi dağıdarıq sənin. Başa düşdün? 3 kilometr cəbhədən aralıdır. Duxun çatmır, çobam, gedib əlvə silah alıb cəbhə bölgəsində olasan. Hə? Biz məlum məsələdir, niyə Azərbaycanda deyilik. Şəxsən öz adımdan danışıram. Mən Interpol axtarışındayam. Aydındır mı sənə? Çoban. Yoxsa mən Azərbaycanda olsaydım çoxdan cəbhə bölgəsindeydim. Ya şahid olmuşdum ya da bu dağı vuruşurdum. Sənin kimi salalar isə cəbhə arxasında hərbi forma yalandan giyinərək özü-üzü reklam eləyəmim. Kişi olun, hə? Düzdür. Kişi adı sizə yatdı. Çünki siz öyrəşmişsiniz ona mına girə-girə neylərəsə nail olmağa. Ay oğraş, ay şərəfsiz, ay bir qeyrət. Duxun çatır ki, məmur balalarına deyin, haradasan, niyə cəbhə bölgəsində deyilsən? Ağıllı, elə eləmə gidən peçvodun qoyun burada. Şərəfsiz oğraş.